Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədov Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən Bakıya gətirilir. Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədov bugün Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşları tərəfindən saxlanılıb. Hazırda Alim Paşa Məmmədovun Dövlət Təhlükəsizliyi Xidmətinin inzibati binasında dindirildiyi bildirilir. Qeyd edək ki, bugün Şəmkir rayon icra hakimiyyətində Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən əməliyyat keçirilib. Əməliyyat nəticəsində icra başçısından əlavə onun birinci müavini, hazırki təhsil şöbəsinin müdiri Qüdrət Əliyev, baş memar İlqar Quliyev, şəhər icra nümayəndəsi Pərviz İbrahimov və Mənzil Kommunal İstismar İdarəsinin rəisi Teymur Hacıyev saxlanılıb. Axtarışlar həmçinin Alim Paşa Məmmədovun yaşadığı evdə də aparılıb.